أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين. موضوعنا القرآن الكريم الرحمن سورة سيدي إن شاء الله سورة بير آيسني qardaşların diqqətinə çatdırmışdı. Demişdi ki, Ər-Rəhman əlləməl Quran. İki ayən deməkdir. İndi bu günləri inşallah surənin ardını davam edəcəyik. Ər-Rəhman surəsinin özündə birinci Allah Taala öz nemətini bizə xatırlatdı. Rəhman olan Allah qərardır. Birinci isə rəhm eləsin. İşləri nə üzərində qurulub? Rəhm üzərindən, mehribançılıq üzərində. İndi Allahın bu rəhmətinin ilk cilvəsi Qur'anı sizə öyrətməkdir. Qur'anı bizə göndərməkdir. Biz deyəndə cinlərlə insanlara. Bu günləri o Allahın iki nemətini də sayacağıq. Xalaqəl insan, alləməhul bəyan. Qur'andan əlavə iki nemət. Dünya nemətini sizə verib. Bir, sizi yaradıb. Xalaqəl insan, insanı yaratdı. Və alləməhul bəyan. Ona danışıq qabiliyyətin, bəyan etmə qabiliyyətin. Dil, başqasını başa salmaq, öz fikrini ifadə etmək qabiliyyətini ona verdi. Bu, Ər-Rəhman surəsinin bizim bugünkü bəhsimizdir inşallah. Bismillahirrahmanirrahim. Keçən dəfə dedik, Ər-Rəhman, Rəhman olan Allah, Əlləməl-Quran, Quranı öyrətdi. İçin ayəni demişdi, indi bu günləri, Xələqəl-insan, insanı yaratdı. İnsanı kim yarattı? Rahman Allah yarattı. Rahman. Rahman. Bundan qabaq dedi. Sure belə başlaya bilərdi. Allah Qur'anı öyrətdi. Allah yarattı. Amma Allah əvəzinə Rahman kəlməsi işlənməyi xüsusi Allahın rəhmətindən xəbər verir. Yəni bizim yaranmayımız da Allahın hansı sifətindən qaynaqlanır? Rahman. İstəsəydi, yaratmazdı. Məgər bizə ehtiyacı var idi. Allahın bizə ehtiyacı var idi. İstəsəydi, yaratmazdı. Ər-Rəhman xələqəl insan. Bir ayəni ötürsək, Ər-Rəhman xələqəl insan. Rəhman olan Allah insanı yaratdı. Deməli, Allahın bizi yaratmağı onun rəhmaniyyət, rəhm, bağışlamaq və mehribancılığından irəli gəlir. Əleykəssalam. İkinci, Ər-Rəhman əlləməl bəyan. Rəhman olan Allah ona bəyan yolunu öyrətdi. İkinci nemət günləri sizə deyirik. Danışmaq qabiliyyətini Allah ona verdi. Nauzu billah. Allah eləməmiş. Onlar deyir heyvan kimi. Deyirsən, yəni heyvanlar da danışır. Hələlik ispat ediblər alimlər də. Heyvanlar bizi kimi danışmaq qabiliyyətinə malik deyil. Dil bizdə də var, onlarda da var. Əgər dişdirsə, Allah bu dişi bizə də verib, heyvana da verib. Əgər dildirsə, Allah bu dili bizə də verib, heyvana da verib. Amma danışmaq qabiliyyətini kimə verib? Bizə verib, heyvana verməyib. Allahın ikinci neyməti bu surədə, Rəhman olan Allah, Ər-Rəhman, Əlləməl bəyan, ona bəyanı öyrətdi. Üçüncü nöqtə, Allah yaratdı deyəndə, bu cavabdır həm də kimə? Materialistlərə. Onlar deyirlər ki, insan nə varlıqdır? Canlı varlıqdır. Bəs insanı kim yaratdı? Ged yuxarıya. Harada qalır axırda? Materiya. Materiyanın adı nədir? Cansız əşya. Şuursuz əşya. İnsan bugün düşünür, şuuru var, ağlı var. Necə olur ki, insanın kökü bütün bu xilqətin, hər şeyin kökü materialistlərlə hara qayıdır? Materiyaya, maddəyə. O maddə cansız, şuursuz necə bu günləri şuurlu bir varlıq yaradır? Deməli, Allah ki, insanı yaratmışdır, o, həmin Allah insana şuur vermişdir. İnsana başa düşmək qabiliyyəti vermişdir. Heç də insanı yaradan maddə deyil, insanı yaradan alim, qadir, güclü olan Allahdır. Üçüncü nöqtə, qardaşlar,
Evvel dedi Kur'an'ı öğretti. Sonra insanı yarattı. Sonra ona beyan yolunu öğretti. Çetin defa dedi, Kur'an insandan kabahadır. İnsana değer veren nedir? Kur'an'dır. Bu insanı yaratmamıştan kabah, Allah ona kanun kitabını deyir. Sonra beyan deyir. Bu beyan Kur'an'a kaydırmalıdır. İnsana beyan öğretti. Ona beyan yolunu öğretti. Beyan yanına üzü üstüm söz söylemeyi öğretti. Yaxşı danışa bilsin. Təhkir eləsin. Alçatsın. Başkasının haqqına girsin. Yox. Bu beyanın ilk birinci beyan ne inandı? Kur'an'la da ahsan. Kur'an'ı öğretti. İnsanı yarattı. Ona beyan kabiliyetini verdi. Başka bir nöqtə. Allah Teala burada deyir ki, ona beyan yolunu öğretti. Bu beyan ne inandı? Əsasdı. Dil danış da neyin yoxdur? Dilin yoxdur. Əsas danışmaqda rol oynayan Allah'ın bizə yaratdığı bir parça əhdi. Dildir, düzdür. İndi bu dil neyse nədir? Dünyada 3000'dən çox dil var. Aya demir. Talış. Türk. Fars. Ərəb. Əsas odur ki, hamıza Allah bir neyməti verdi. Sizə danışmağı öyrətdi. Sizə bəyan etməyi İndi biri talışca bəyan edir, evi yox. İndi biri ərəbca bəyan edir, evi yox. Əsas odur ki, Allahın verdiyi o neymət ki var, bəyan neyməti onun qədrin bilər. Talışca evi yoxdur. Millətçilik İslamda yoxdur. Xüsusilə o adamlar ki, bu bəyan qabiliyyəti var, bu bəyan qabiliyyətin qədrin bilsinlər. Yaxşı, axırıncı nöqtəmiz budur. Allah Teala burada dedi, Ər-Rəhman surəsi, Qur'an-ı Kerimin nəyi adlanır? Gəlini. Dedi, niyə ərəblər gəlinə gəlin deyirlər? Çünki gəlini bəziyirlər. Bu surəyə ona görə gəlin deyir ki, bu surəni Allah bizə verdiyi neymətlərlə bəziyib. Bir neymət Qur'an, ikinci neymət yaranmağımız, üçüncü neymət bəyan. Heç kəs fikirləşməsin ki, mənə bu danışmağı öyrədən ata-anamdır. Ata-anamız bizə öyrətdiyi kəlmə boynumuzda haqqı var. Amma deyir, Rəhman olan Allah ona bəyan yolunu öyrətdi. Nə qədər insanlar var, 32 diş öz yerindədir, düzdür. Hə? Dili səndən məndən də enlidir, ağzı da laf normaldır, dodaqlar da normaldır, danışa bilir, laldır, 40 yaşı var, laldır. Əgər danışmaq ancaq dişləndirsə, dilləndirsə, ağızləndirsə, onda da var. Amma danışa bilmir. O indi qardaşdan biri dedi, uşağın neçə yaşı var, hələ dil açmır. Bu ayə əsasən dil, nit qabiliyyəti özü bir möcüzədir. Quranda da ayə var bununla bağlı deyəcək. Allah dedi ki, mənim nişanlarımdan biri dillərin müxtəlifliyidir. Elə bir şey, biz babam burada danışır amma. Bir siz nə proseslər gedir? İndi biraz izah verəcəyim sizə. Atanamızın boynumuzda haqqı var. Müəllimimizin boynumuzda haqqı var. Amma bizim fitrətimizdə bu danışıq qabiliyyətini qoyan ilk neymət sahibimiz kimdir? Allahdır. Və Qur'an-ı Kerimin Ər-Rəhman surəsi bu günləri bizə bu neymətləri xatırladır və bu neymətlərin qədrin bilməyə dəvət edir. Nəhcül Bəlağada Həzrətənin hikmətli kəlamlarından biridir. Allah sənə bu dil verib, bu dili verənə o dillə günah eləmə. Gördüm, Nəhcülbəlağada bir alim şah verib, düşmənlə döyüşməyə biri sənə qılınc verib, sən o qılıncı götürüb kimə cumasan? Qılıncı verənə. Bundan böyük ədəbsizlik ola? Düşmənlə vuruşurdun. Sənə qılınc verildi. Sən düşmən əvəzində o qılıncı verənin özünə hücum çəkəsən. Bu dili kim verib? Bu bəyanı kim verib? Allah. Allah bu dili bəyanı vermişdi ki, öz ehtiyacları ödəyəsən, qarşı tərəfi başa salasan, elm oxuyasan, elm öyrədəsən. Bu nemət idi. İndi sən bu dili verən Allahın özünə qarşı bu dillə küfran eləsən. Allah biz o bəndələrdən qərar verməsin. Qur'an-ı Kerimin Ər-Rəhman surəsində Allah Teala insanlara verdiyi nemətlərdən birini xələqəl insan, insanın yaradılışını deyir. İki, əlləməhul bəyan. Ona bəyan, danışıq, nitq qabiliyyətini öyrətdik. İndi bu iki nemət barəsində danışmaq istəyirəm.
İnsan elə bir varlıqdır ki, bu insanın özü haqqında birinci aya. Xalaqəl insan. Belə baxanda çox sadə kəlmədir. Allah insanı yaratdı. Amma siz bilirsiniz ki, bu yaranmaq nə deməkdir? Gəlin biraz bu yaranmaq haqqında düşünək. Xalaqəl insan. Nədən yaranmışıq? Əgər bir müsəlman kimi yanaşsaq, Allah Taala ilk yer üzərində olan insanı bu nitq qabiliyyəti ki var danışır, onu nədən yaradır? Torpaqdan. Allahu Akbar. Qara torpaqdan. Palçıqdan olan bir varlığı bugün danışır. Möcüzədir. İki, bu günləri deyirlər ki, ana bətnində idi. Ana bətnindən qabaqarda idi. Ata sülübündə belində idi, Quran deyir. Ondan qabaqarda idi. Yeməklərdə idi. Allah Taala bu yeməklər ki var ətrafımızda meyvələr ki əksəriyyəti torpaqdan çıxır, hamınız bilirsiniz. Allah o torpaqdan çıxan meyvələr buğda hamısını sonra keçir valideynlərimizin bədəninə, sonra biz dünyaya gəlirik. Allah gör nədən? Onda dinə. Ər-Rəhmanda Allah deyir, xəlaqəli insan. Gör Allah nədən? Nə yaratdı? İndi mən o surələrdən birini sizə deyirəm ki, o prosesi deyir. Möminlər surəsi 12-14-cü aya. Biz həqiqətən insanı tərtəmiz süzülmüş palçıqdan yaratdıq. Sonra onu nütfə halında möhkəm bir yerdə yerləşdirdi. Yəni onun daha bir nə adam torpağlandı. Sonra mərhələ nədən olur? Adamın belindən ana bətnində yerləşdirdik. Sonra nütfəni laxtalanmış qana çevirdik. Sonra laxtalanmış qanı bir parça ət etdik. Sonra o bir parça əti sümüyə döndərdik. Sonra sümükləri ətlə örtdük və daha sonra onu bambaşqa bir məxluqat olaraq yaratdı. Kamil insan dünyaya qədəm qoydu. Allah bax belə bir varlığı xələqəl insan Ər-Rəhmanda deyir, Möminlər surəsində bu yaratdığın elə tərifləyir ki, özünə tərif verir. Yaradanların ən gözəli olan Allah nə qədər uca, nə qədər uludur. Fətəbarəkəllah əhsənul xalidin. Şah əsərdir. Bunu yerə yaradana barəkəllah deyəsin. İki, biz insanı ən gözəl biçimdə yaratdıq. Tin surəsi. Ləqəd xələqnəl insana fi əhsəni təqvim. Ən gözəl biçimdə biz onu yaratdıq. Yaxşı. İmam Sadiq nədir öz tələbəsinə? Baxın, İmam Sadiq öz tələbəsinə deyir, ey müfəzzəl, insanın onu başqa canlılardan üstün və şərəfli edən xüsusi yaranmağı haqqında fikirləş. Düşün. Elə yaradılıb ki, düz qalxır, düz əyləşir. Bununla da əşyalar onun iki əli ilə və bədən üzvlərin qarşısında yerləşir. Onlarla iş görə bilir. Əgər dörd ayaqlı heyvanlar kimi üzü isə olsaydı, meymun da əli var, itin də əli var, kişinin də əli var. Amma hamısı yenədir, yerdədir. İmam deyir, əgər dörd ayaqlı heyvanlar kimi üzü isə yerləşsəydi, əllərlə iş görə bilməyəcəkdi. Bu xüsusi yaradılmış. Daha nə deyim sizə? İmam Sadiq əleyhissalamı dövrün zalim xəlifəsi çağırır yanına. İstəyir ki, biz təbib, bizim dinləndisi tibb elmində, elmlər namzada professoruna başlasın sual cavab eləməyə. O da gəlir imama başlayır sual verməyə. İmam onun bir neçə cavabını verəndən sonra imam deyir ki, mənim sənin bildiklərimə ehtiyacın yoxdur. İndi belə bir imam onu aparacaq xəstəlikləri, bağırsaqdan, yaddan, baş ağrır, hansı dərman, hansı bitki, hansı türkə çara. İmam ona qayıt edir ki, bütün bu elmləri Allah bizə öyrədib. Mənim sənə suallarım var. De görüm, mən tibbi daha yaxşı bilirəm, yoxsa sən? O adam qayıt edir ki, əlbəttə mən. Onda səndən bir neçə şey soruşun mu? Hindistandan gəlib məşhur həkimdir. Deyir, soruş. Başdakı lay və yarıqlar nə üçündür? Bizim başımız nədir? Baxmışsınız, aparatda rengine gedmişsiniz, yarıqlardır, arası boş-boşdur. Bilmirəm. Nə üçün tük başın üst hissəsində çıxır? Bilmirəm. Alında niyə tük bitmir? Bilmirəm. Alındakı xətlər, qırışlar nə üçündür? Bilmirəm. Niyə qaşlar gözlərin üstündə yerləşir? Bilmirəm. Nə üçün gözlər badamvari formada yaranmışdır? Bilmirəm. Nə üçün burun gözlərin tən arasında yerləşir? Bilmirəm. Nə üçün burnun deşikləri aşağı hissə tərəfində Allah qərar verir? Bilmirəm. Niyə dodaq və bığ ağzın üst tərəfində yerləşir? Bilmirəm. Niyə qabaqdakı dişlər iti, dəyirman dişləri enli,
azı dişləri isə uzun yaradılıb, bilmirəm. Əllərin içində niyə tük çıxmır, bilmirəm. Dırnaq və tük niyə ruh yoxdur onda? Tükümüzü yatan yerə kəsirik, ruhu heç üyəmizə oyanmaraq. Ola da ruh yoxdur, bilmirəm. Nə üçün ürəyimiz sənubar formasındadır? Eşkə düşənlər bilirlər, ürəyi necə çəkirlərdir. Nə üçün ürəy sənubar toxumu formasındadır? Bilmirəm. Niyə ağciyər iki hissədən ibarətdir və o öz yerində hərəkət edir? Ağciyər hərəkət eləməsi məhv olar. Bilmirəm. Niyə qaraciyər qövüsvaridir? Bilmirəm. Nə üçün böyrəklər lobya dənəsi kimidir? Görmüşsünüz belə burulğan kimi. Bilmirəm. Niyə diz qapağı arxaya qatlanır? Dizimiz bu belə içəriyə gedir. Bilmirəm. Niyə ayağın içi yerə dəymir? Pəncəmiz üstə yer yürür. Yalnız qabaq və arxa tərəfdir. Bilmirəm. Sonra həkim deyir ki, olar mənə öyrət, nə olar? Mən gəlmişdim sənə danışam pensilindən, o baş ağrı dərmanlarından, sən mənə apardın hara? Mənə bilmirəm, tük niyə bitir? Həkimlər bilsə, çox şey kəşirlər. İmam deyək ki, qulaq as, onda qulaq as. Deyir, başın bir neçə lay və yarıqların təşkil olunmasının səbəbi budur ki, iki boş olan hər bir şey bir hissədən təşkil olunsa, yumru olsaydı, üzrəm, top kimi başımız olsaydı, daha tez sınardı və sıradan çardı. Bir neçə möhkəm hissədən təşkil olunması onu zərbəyə daha da davamlı edir. İki, tükün başın üst hissəsində çıxmasının səbəbi budur ki, tükə yetişən yağlar onun kökü ilə beynə axa bilsin. Bu tüklər nə rol oynayır? Hava rolu. Yağlar onun vasitəsilə beyni gəlir. Tükün içi boş olduğundan beyindəki buxar onun vasitəsilə xaricə çıxır. Filtr. Həmçinin tük başı soyuq və istidən qorumaq üçündür. Deyir, ağa ardın deyirəm. Alnın tüksüz olmasının səbəbi budur ki, kim deyər? Həkimlər də bunu deyiblər. Günəş şüası əhsən, barakalı. Günəş şüası işıq alın vasitəsilə gözə yetişir. Gərək o tüksüz olsun ki, bu prosesə mani olmasın. Alında xətlər onsundur ki, başın yuxarı tərəfindən axan tər dənəcikləri özündə saxlasın. Bax, çay kimidir, gəlir haradan axır, qırağdan. Belə axsa problem. Onlar gözə axmasın. Necə ki, qayalar dünyanın sularını özündə toplayıb, ətrafa başlanmasının qarşısını alırlar. Qaşlar ona görə gözlərin üstündə yerləşdirib ki, gözə işığın yetişməsinin qarşısını alsın. Bəzən günəş çox güclü olur. Üzr istəyirəm, projektor olan kimi tez əlbini inirsən, belə imam o kəlməni deyir. Necə ki, bu sözümün şahidi budur ki, gözə artıq işıq yetişəndə və insanın bundan əziyyət çəkdiyini görəndə əli ilə gözünün üstündə kölgə yaradır ki, gözünə lazım olan miqdardan artıq işıq yetişməsin. Burun ona görə iki gözün arasında yerləşir ki, gələn işığı iki bərabər sağa-sola eyni formada bölsün. Gözün badanvarı yaradılmasının səbəbi budur ki, ona tökülən dərman özü üçün axın tapa bilsin və rahat hərəkət etsin. Gözün hər bir tərəfinə dərman yetişsin, xəstəlikləri oradan çıxatsın. Əgər kvadrat, dörd bucaq, yaxud da dairəvi yaradılsaydı, dərman özünə axın tapıb hərəkət edə bilməzdi və nəticədə göz heç vaxt sağalmazdı. Burun deşikləri ona öyrə aşağıda yerləşib ki, İnsanın beynindən gələn artıq ifrazat suyu gəlib ondan çıxsın, rahat bayra tökülsün. Həmçinin burun deşiklərin vasitəsilə iyiləri yuxarı qalxıb, nəfəs alanda iyi bilməni sən çəkirsən, versən beynə o orqanlar bilir ki, bu nə iyidir, tüstüdür, yandırır, nəyi gəlir. Həmçinin burun deşiklər vasitəsilə iyiləri yuxarı qalxıb, iyi bilmə orqanına yetişdirə bilsin, bu deşiklər burunun yuxarı tərəfində yerləşdirilmiş olsaydı, təsəvvürlə, burun deşikləri yuxarıdadır. Nə bir lazımsız maddə axıb bayra tökülərdi, ifrazat beyindən gələn, nə iyilər insanın tərtəmiz beyninə çatardı. Allah Taala bığ və dodaqları ağzın üstündə ona görə yerləşdirib ki, beyindən tökülən maddələr insanın ağzına axıb onun yediyini və içdiyini çorlamasın. İnsan onu özündən uzaqlaşdıra bilsin. İnsan qabaq dişləri ona görə iti yaranıb ki, qidanı rahat parçalaya bilsin. Arxa dişləri isə enli yaradıb ki, qida onlar vasitəsilə çeynənsin, tam əzilsin. Dəyirman necə olmalıdır? Allah belə dəyirman yaradı. Ağızda iki dişlərin uzun olmasının səbəbi budur ki, bu dişlər o bir dişlərə dayaq olsun.
Yoxsa dişimiz əyləşməzdir. Bir insan çənəsi qabaqlamını inlər, operasiya edir, cərrahi çənəsini geriyə verməlidir. Oturmur dişlər, ağzı açıq qalır. Necə ki, evin sütunları onun dayağıdır. Əşyalara toxunmay, his bilmənə inəndir, əlimizin içi inəndir. Onlar bəs və yumuşaq olmağı əllə hissəllir. Əllərin vasitəsilə həyata keçiririk. Əgər iki, əlimizin içi tüksüz yaradılıb ki, bu proseslər olsun. Əgər tüklü olsaydı biz bunu hiss eləyə bilməzdik. Dırnaq və tüksə ruhun olmamasının səbəbi budur ki, onları tez-tez uzandıqda biz qısalda bilək, yoxsa əziyyət çəkməyə. Dırnağı bir baca ətindən kəssən, başından tüksü çıxır. Amma dırnaqda ruh yoxdur. Onu kəsəndə isə ruhun incinir. Bu zaman çox böyük ağrı hiss etmirsən. Ürək ona görə sənulbər formasında yaradılıb ki, çünki o çevrilmiş formadadır. Ürəyin bir tərəfi soyuqdur ki, ağciyərə daxil olub onu sərinləşdirsin. Beyin onun ağciyərin istiliyi ilə yanmasın. Ağciyər ona görə iki hissədən ibarətdir ki, ürək onun təziqlərin altında sərinləşsin. Qaraciyər qövüsvari yaradılıb ki, mədəyə ağırlıq edib onun tamamilə əhatə etsin və ona təzik göstərməklə içindəki buxarı çıxartsın. İnsan qabaq tərəfə hərəkət etdiyinə görə yeriyəndə necə yeriyirik? Daldalı qabaq-qabağa, şəkkələmin, qabaq-qabağa yeriyirik. İnsan qabaq tərəfə hərəkət etdiyinə və hərəkətləri bərabər şəkildə olduğuna görə diz qapaqları geriyə qatlanır. Əgər belə olmasaydı, hərəkət etdiyi zaman yerə yıxılardı. Ayağın iç suxuru ona görədir ki, ayaq əsgərliyə aparmırlar. Bilirsiniz də, indi heç bizim kim gəldi basırlar. İndi təzə müdafiə naziri inşallah şəhər xəbər verir ki, qaytaracaq geriyə. Amma qanunla ayağın altı düz olan əsgərliyə getmir. Elə problemlər var. İmam Sadiq görür, 14 əsr qabaq nə xəbər verir. Ayağın iki çuxur yaradılıb. Çünki bir şeyin altı tamam yerə otursa, dəyirman daşı kimi ağır olar, yapışar. Əgər bir tərəfi yerə otursa, belə olsaydı ayağımız, uşaq belə onu itələsə yıxıda bilərdi. Amma yer üzü üstündə sərilmiş bir şey kimi kişilər də çətin qalırlar. Bu məqamın özünü. Qabaq dal. Görmürsən, belə əyləşir insan ayağı. Orta boşdur. Hələ başqa faydaları var, imam demir. Sonra bu məqamda o Hindistandan gələn həkim dedi. Bu elm sənin üçün haradandır? Bu elmi haradan gətirmirsən? İmam dedi. Bu elmi atalarım olan imamlardan, o Allahın Rəsulundan, o Cəbraildan, o da bədən və ruhları yaradan aləmlərin Rəbbi olan Allah ona öyrətmişdir. Bax, belə insanları müsəlman eləmək lazımdır. Vahablər kimi Kalaşnikovla baş kəsməklə yox. Hindili həkim dedi, düz deyilsən, mən şəhadət verirəm ki, əşhədu əllə ilahə illəllah, Allahdan başqa sitayiş edilən məbud yoxdur, Muhammed onun elçidir, Allahümme sallallahu aleyhi ve sellem, Muhammedun haccülü faracuhu, onun bəndəsidir, həmçinin sən öz zamanının ən bilikli şəxsisən. Bəzilərin dedi, bəzi hədisdə var, imam özü deyir ki, məsəl üçün, bunlar hamısı insanın gözəlliyi üçündür. Burnumuzun deşiyi olaydı yuxarıda, donuz kimi. Nə oxşardı? Gözümüz olaydı kvadrat, inantilantiyanın şəkli çəkirlərə. Nə oxşardı? İnsanı Allah çox gözəl yaradıb. Xələqəl insan. Əllə məhul bəyan. Vaxtıza çox almayın. Əllə məhul bəyan da deyim. İnşallah sizi Allaha tapşırım. Həzrəti Əli Aleyhisselam buyurur. İnsan iki üstünlüyə malikdir. Ağıl və nitq, bəyan. Ağılla bəhrələnir, nitq vasitəsilə bəhrələndirir. Ağılla mən bəhrələnirəm, nitq vasitəsilə sizi bəhrələndirirəm. Bunun qədrini bilmək lazımdır. Həzrəti Əleyhisselam buyurur, insan iki kiçik üzvün içindədir, ürəyi və dilində. Döyüşərkən cəsarətlə döyüşür ürəkdəndir, danışarkən nitqlə danışır. Deyir, ürəkli ol, hücum çək. O cəsarət nədəndir? Ürəkdəndir. Danışmaq isə nədəndir? Nitqdəndir. Yaxşı, keçin bu tərəfə. Həzrət Əleyhisselam çox gözəl deyir. Çox hikmətli kəlama bax. Dil olmasaydı, insan çəkilmiş rəsimdən, yaxud da çaşqın heyvandan başqa bir şey olmayacaqdı. Rəsimli çəkmirsən, dil yoxdur ki. Həzrət Əleyhisselam buyurur, saxçı qabın səsləri ilə salamat və ya sınırlıq yoxlandığı kimi insan da danışığı ilə yoxlanır və qabında nə olduğu bəlli olur. Başqa hədisdə insan dilin altında gizlənib danışar, bilərsən
Şimdi son Nahtül Belaga, elimde olan Nahtül Belaga'dan 7. hikmet. Hazreti Aleyhisselam buyurur. Bu insana heyretlenin, teaccüb edin. Onun xilqəti hakkında düşünün. Nedir? Pi ile görür. Bir parça pi'dir. Gözümüz həmişə suludur. Niye? Çünkü pi'dir. Bax, ağınlardan xəbər verir. Pi ile görür. Bir parça ətlə danışır. Bir sümü ilə eşidir. Bir dəlikdən nəfəs alır. Mən bir Avropa alimin, daha vaxtı soğumak istəmirəm, bu hədisi oxumayla müsəlman olduğum özünü oxumuşam. Nəhsül Bəlağanın gedir, axtarır. Ən qədim nüsxəsi, neçə əsr bundan qabaq? Bir kitab. Ki deyir, qulağımız tütək kimi sümü ilə eşidir. Gözümüz pi ilə görür. Bir parça ət danışır. Və bir dəlikdən nəfəs alırıq. O dəlik nədir? Yəni bir belə tikə gedir, tutur oranı. Bir dəlikdir, bir deşikdir, üzr istəyirəm. Xalqalı insan yaratdı, əlləməhül bəyan, danışırıq, elə bilir asandır. Diş var, danışacağım. Dil var, danışacağım. Ağız boşluğu var, danışacağım. Nə qədər insan var, 40 yaşı var, laldır. Danışsın da. Bu danışmaq nitq Allahın nişanlarındandır. 3000-dən çox dil var, hələ də dillər bitmir. Lüğətlər artırılır. Bu Allahın İnsanın yaradışına olan hikmətlərindən biridir. Allah'ın verir Peygamber və Əhl-i Beytinə ilahi pərvərdigara bizləri bu hikmətləri eşidib, onları başa düşüb ona əməl eləyənlərdən qərar verir. Amin.